Hörmətli tamaşaçılar, hörmətli dinləyicilər, 19-cu əsr Azərbaycan tarixindən, Güneyli Quzeyli Azərbaycan tarixindən danışanda ilk yada düşən hadisələrdən biri, bəlkə də birincisi, 19-cu əsrin ilk süsündə baş verən və kəndlərimizi, şəhərlərimizi xaraba qoyan, yüz minlərlə əhalimizi cəlay vətən adamlara çevirən, 10 minlərlə soydaşımızı qırıldıran müharibələr, Rusiya-İran müharibələri kimi tarixə düşmüş müharibələr yada düşür. Amma bu dövrdə, 19-cu əsrin ilk süsündə Cənubi Qafqazda uğrunda 4 böyük müharibə getmişdi. Bunlar ikisi 1804-13-cü illər və 1826-28-ci illər Rusiya-İran müharibələri və 1806-12-ci illər və 1828-29-cu illər Rusiya-Osmanlı müharibələrdir. Hələlik Rusiya-Osmanlı müharibələrini kənara qoyaq, Rusiya-İran müharibələri kimi adı altında tarixə düşmüş müharibələr üzərində dayanır. Bunların xarakteri, mahiyyəti üzərində dayanır. Məsələ burasındadır ki, onun ilk növbədə qeyd etmək lazımdır ki, bu müharibədə iştirak edən hər üç dövlət, istəyir Romanovlar Rusiyası, istəyir Osmanlı Türkiyəsi, istəyir Qazarlar İranı, təbii ki, işğalçı məqsədlər güdürdü. Hələlik Osmanlı müharibələrini bir kənara qoyaq, Rusiya-Qacar müharibələrinin xarakteri və mahiyyəti üzərində danışır, dayanır. Hələ Dəli Petrovun dövründə 18-ci əsrin əvvəllərində, o cümlədən 18-ci əsrin sonunda 2-ci Katrinin dövründə Cənubi Qafqaza yiyələnmək uğrunda Rusiyanın atdığı adımlar boşa çıxandan bir qədər sonra 1-ci Aleksandrın, Çar 1-ci Aleksandr dövründə Rusiya imperiyası Dəli Petrovun mavi arzusunu, yəni işi dənizlərə çıxaraq Asiyanın xammal bazaları ilə Avropanın bazarlarını birləşdirəcək tranzit ticarət yolları üzərində nəzarəti ələ keçirmək istiqamətində Rusiya böyük uğurlar qazanmışdır. Bu uğurları ilk növbədə Qacarlar İranı üzərində qazanılmış qələbələrdən sonra əldə edə bilmiş Rusiya imperiyası. Bu müharibələr hələ Rusiya tarixşünaslığında, Çar Rusiyası tarixşünaslığında onların işğal olduğunu Çar Rusiyası tarixşünaslığı demək olar ki, inkar etmirdi. Amma Azərbaycanın, Şimali Azərbaycanın Rusiyası, Sovet Rusiyası tərəfindən işğal edilməsindən, Sovet işğalından sonra bu işğal termini yavaş-yavaş tədricən 20-ci əsrin 30-cu illərində ilhaqla əvəzləndi. Sovet-Alman müharibəsindən bir qədər sonra isə hətta bu bitərəf ilhaq termini belə unuduldu və bunun əvəzində Azərbaycanın tarixinə, Azərbaycanın şərəfinə bir növ ləkə kimi olan bir ad meydana çıxardı, bir təyin meydana çıxardı Azərbaycanın könüllü şəkildə Rusiya birləşdirilməsi. Bu azmış kimi 20-ci əsrin 60-cı illərində Moskvanın təzyiqi altında Sovet Azərbaycanın mərkəz paytaxtında 1813-cü ildə imzalanmış Gülüstan müqaviləsinin, işğalçı Gülüstan müqaviləsinin 150 illiyi hətta dövlət səviyyəsində bayram kimi qeyd edildi. Gəlin bir anlıq dayanaq. Bu müharibələr doğrudan mı ancaq və ancaq Rusiya-İran müharibələri idi. Mən bu mövqə ilə razı deyiləm. Bu müharibələr doğrudan mı Rusiya-İran müharibələrdir? Mənim mövqeyim, bu müharibələrin xarakteri və mahiyyəti haqqında olan mövqeyim tamamilə fərqlidir. Ola bilər ki, mənim indi sərgiləyəcəyim mövqeyim nəinki xaricdəki bədxahlarımızın, həmçinin doğma Azərbaycanımızdakı bir sıra soydaşlarımızın, o cümlədən mənim möhtərəm həmkarlarımın təəccübünə, etirazına, bəzən də tənqidinə məruz qalacaqdır. Mən Rusiya şəhərlərinin birində bu mövzuda çıxış edərkən həmin müharibələri təkcə Rusiya-İran, Rusiya-Qacar yox, həm də Rusiya-Azərbaycan müharibəsi adlandırmaq istəyəndə həmin şəhərdə Rusiya tarixçilərinin bir qismi tərəfindən çox böyük etirazla qarşılaşdım. Amma bunu da etiraf edim ki, Dağıstanlı dostlarımız bu etirazlara baxmayaraq mənim mövqeyimi olduğu kimi çap eləməyi özlərinə məqbul saymışlar və çap eləmişlər, çox sağ olsunlar. Mən hesab edirəm ki, bu müharibələr təkcə Rusiya-Qacar yox, həm də Rusiya-Azərbaycan müharibəsidir. Bəlkə də təkcə həm də yox, ilk növbədə Rusiya-Azərbaycan müharibəsidir. Niyə? Niyəsini deyim. Əvvəla, bu müharibələr Azərbaycan torpaqları uğrunda gedirdi. Dübarə, ikincisi,
Bu müharibələr Azərbaycan torpaqlarında gedirdi, güneyli, kuzeyli. İstəyir birinci müharibə, istəyir ikinci müharibə. Saniyən, üçüncüsü, bu müharibələrdə Rusiyanın çox təcrübəli, pravoslavlıq, rusluq, Rusiya işğalçı məqsədləri naminə hər şeydən keçməyə hazır olan rusların təcrübəli sərkərdələrlə vuruşan Abbas Mirzənin qoşununda vuruşanların hamısı ən sıravi əskərdən tutmuş naibi Sərtdənə, Cənub Azərbaycan naibi Abbas Mirzənin özünə qədər azərbaycanlılardan ibarətdir. Əgər belədirsə, biz nəyə görə Azərbaycan uğrunda, Azərbaycanda gedən müharibələri və Azərbaycanlılar tərəfindən ruslara qarşı vuruşulan müharibələri Rusiya-İran müharibələri adlandırır. Axı, ömrünün 44 illik ömrünün böyük bir hissəsini 15 yaşından başlayaraq Sisyanov, Tarmasov, Rtishev, Yermolov, Paşkevich kimi çox təcrübəli sərkərdələrə qarşı müharibələrə həsr edən, səngərlərdə yatan Abbas Mirzənin bu mübarizəsinə Qacarların İran sarayı, İranın Qacarlar sarayı heç bir kardım göstərmirdi. Əksinə, Fətəli Şah Əbləsan dueti bu müharibədə Abbas Mirzəyə köməkdən daha çox maneçilik törədirdi. Bunu istəyir Nasir Nəcimi olsun, istəyir də digər Abbas Mirzə şünaslar açıq şəkildə və yaxud ehramla öz əsərlərində bildirirlər. Bildirirlər ki, Qacarlar sarayı, Qacarların Tehran sarayı bu müharibələrdə Abbas Mirzəyə köməkdən daha çox maneçilik törədirdi. Belə olan təqdirdə mən nəyə görə bu müharibələri Rusiya, İran və yaxud Rusiya Qacarlar müharibəsi adlandırmalıyıq? Əgər biz bunu Rusiya-İran müharibəsi adlandırsam, onda bəs bütün ömrünü Rusiya qarşı, işğalçılara qarşı mübarizəyə həsr etmiş Qubalı Şeyxəli xanın şücaətini, öz ləyaqəti və xanlığın suverenliyi uğrunda özünün həyatını, minlərlə şəhidin qanını qurban verən Cavad xan Gəncəlinin şəhadətini, Ruslara qarşı dəfələrlə vuruşmuş İrəvanlı Həsən və Hüseyin xanların qəhrəmanlığını və 1806-cı ildə İbrahim Xəlil xan Qarabağlının Lisaneviç tərəfindən, Ruslar tərəfindən qətlə yetirilməsindən sonra Rusları Şəkidən iki qovan kimi qovan Səlim xan Şəkilinin hikəsini hara yazın? Yoldaşlar, möhtərəm dinləyicilər və tamaşaçılar, bu müharibələr mənim anlamımca ilk növbədə Rusiya-Azərbaycan müharibələridir. Azərbaycan xalqı 30 il özündən qat-qat gücü olan düşmənə qarşı öz azadlığı, müstəqilliyi, suverenliyi uğrunda mübarizə aparmışdır. Düzdür, qüvvələr bərabər deyildi, nəticə itibarən uduzulmuş və ölkəmizin şimal hissəsi, qüzey hissəsi Rusiya İmperiyası tərəfindən işğal olunmuşdur. Amma biz vuruşmuşduq. Mübarizə aparmışdır. Bu müharibələrin tərkibində həm də azadlıq mübarizəsi gedirdi. Elə bir də 1826-cı Ümmüsəlman üsyanı nəzərə alaq, yadımıza salaq. Ümmüsəlman üsyanının gedişində qısa bir müddət ərzində Azərbaycan xalqı ayağa qalxaraq işğalçı qoşunların hamısını darmadağın elədi, onları qalalara və qalaçılara sığınmağa məcbur elədi, hətta uğurlu xan Gəncəlini təzədən Gəncə taxtına çıxardı, qısa müddət olsa da Gəncə xanlığını bərpa eləyə bildi. Bütün bunları nəzərə almamaq olmaz. Qacarların İran taxt tacı, Tehran sarayı isə bu zaman bu işə ancaq və ancaq müaniçilik törətmişdir. Təsadüfü deyildi ki, Bükmənçər müqabiləsinin imzalanmasından sonra Paşkeviç İrvanskinin Peterburqa yazdığı məktubların birində Rusiya hökumətindən 15 milyon rubl təzdən vəsait istəyir ki, Türkmənçər müqabiləsinin imzalanmasında ona yardım göstərmiş İranlı məmurları mükafatlandırsın. Həmin mükafatı alacaq İran məmurların siyasının başında bilirsinizmi kim dururdu? Bizim üçün çox utanç yeri olsa da deməliyəm, Fətəli Şah Qacar dururdu. Şahın özü dururdu. Öz dövlətinin məqlubiyyətini rəsmiləşdirəcək
müqavilənin imzalanmasında düşmənə kömək edən adamların başında o dururdu. Hətəli Şah Qacar Mirzə Əbləsan xan cütlüyü döyəti bu müharibədə Abbas Mirzənin ucuzmağında heç də az rol oynamamışdı. Diqqətinizə görə çox sağ olun. Bu müharibə ilk növbədə Azərbaycan xalqının azadlıq uğrunda, müstəqillik, suverenlik uğrunda apardığı azadlıq müharibəsiydi. Bu müharibələr Rusiya-İran, Rusiya-Qacar yox, Rusiya-Azərbaycan müharibələri idi. Çox sağ olun, bir daha diqqətinizə görə minnətdarım.